Ölkəmizə səfərdə olan Qazaxıstan Parlamenti Məclisinin Beynəlxalq Əlaqələr Müdafiə və Təhlükəsizlik Komitəsinin sədri Aygül Kuspan Fəxri Xiyabanda xalqımızın ümummilli lideri Heydər Əliyevin məzarını ziyarət edib. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi yad olunub. Şəhidlər xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının məzarları da ziyarət edilib. Меня поразили масштабы строительства. Şuşada tikinti infrastruktur işlərinin miqyası məni təəccübləndirdi. İşlərin 8 aydır başlamasına baxmayaraq gözəl nəticələr var. Biz bunu ilk olaraq yollarda hiss etdik. Şuşaya qədər əla yol çəkilib. Şuşada gözəl Xarı Bülbül mehmanxanasında qaldıq. Çox təsirlidir ki, müharibə məkanı olan bir şəhərdə belə bir gözəllik var. Şuşadakı incəsənət məkanları, qaleriya, xalça muzeyi, Bülbülün ev muzeyi bizdə gözəl təəssüratlar yaratdı. Füzuli aeroportunu gördük. Qısa zamanda bütün bu işləri görmək üçün böyük ruh və güc lazım idi. Siz bunu bacarmısınız.